xiyabandayıq. Sadəcə bu ikinci fərqli xiyabanın ortadan hasarla bölünməsi məsələsi mənə çox maraqlı gəldi. Deməli, Rafiq, bir neçə dəfə bununla bağlı müraciət eləmişik. O çoxsaylı müraciətlərimizin nəticəsində bax oradan bir qapı açıldı, balaca bir qapı açılıbdır digər xiyabana. Amma mən düşünürəm ki, bu iki xiyaban birləşməlidir. Çünki 93-94-cü illərdən və daha sonraki illərdən artıq burada şəhidlərimiz dəfn olunub. Çox insanlar var ki, o biri xiyabana gedib buradan xəbər yoxdur. Bura gəlirlər, o birisindən xəbərlər var. Bax, ona görə dəfələrlə təşkil eləmişik ki, məşhurların dəfn olunduğu, tanımışların dəfn olunduğu bu xiyabanla şəhidlərin xiyabanının arasına hasar buradan çəkilsin və ortadakı o hasar götürülsün. Çünki orada iki şəhidlə xiyabanın arasında hasarın olmağı düzgün deyil. Həmin hasar buradan çəkilməlidir və buradan da aidiyyatı qurumlara səslənirəm. Dəfələrlə biz müraciətlər də eləmişik, şəhid ailələrin müraciətidir. Həmin hasar buradan çəkilsin, tanınmışlar, məşhurlar bu tərəfdə qalsın. Bu xiyabanın, burada dəfn olunan şəhidlərimizdən, digər xiyabanda dəfn olunan şəhidlərimiz bir yerdə olsun ki, insanlar gələndə burdakıları da ziyarət edə bilsin. Ortadan qapı açılıb, amma yenə də bu uyğun deyil. Tam o hasar tam oradan götürülməlidir. Götürülsün, buradan hasar buradan qoysun. Ümid edək ki, düzələcək. Çünki çox sayılı müraciətlərdən sonra artıq yolu da düzəldiklər, insanlar indi rahat yolla ziyarətə gələ bilir. Şəhid ailələri əziyyət çəkmir. Əvvəllər yol çox bərbad idi və uzun müddət yol bərbad olaraq qalmışdı. Düşünürəm ki, bunu da inşallah ki, həll edəcəyik. İnşallah.